Mənim göstərişimlə Füzulidə beynəlxalq aeroport tikiləcəkdi. Artıq göstəriş verildi. İndi yerlər seçilir. Bu sözləri Prezident İlham Əliyev. Anar Kərimovu Mədəniyyət Naziri təyin olunması ilə əlaqədar video formatda qəbul edən zaman deyib. Binalardan təmizləmə işləri aparılacaq. Mən göstəriş vermişəm, bu il Füzulidə beynəlxalq hava limanı yaradılmalıdır. Hər halda uçuş-enməz zolağı istifadəyə verilməlidir. Oradan Şuşaya məsafə də yaxındır. Çünki vaxtilə Sovet dövründə Şuşaya ya gərək Xankəndidən gedəydin, ya da ki Laçın dəhlizi ilə. İndi isə biz yeni yol açırıq. Əlbəttə o yollar da var və bizim vətəndaşlar. Bugün orada təmir bərpa işlərini aparanlar bu yollardan istifadə edirlər. Ağdamxan kəndi Şuşa yolu və Laçın dəhlizi. Yəni bu yollar bizim üçün açıqdır. Biz nə vaxt istəsək oraya getməliyik, gəlməliyik və elə də olacaq. Ancaq Füzuli beynəlxalq aeroportunun tikilməsi xarici qonaqların Şuşaya dəvət edilməsi üçün imkanlar yaradacaq. Çünki oraya gəlib ondan sonra qısa müddət ərzində Şuşaya getmək mümkün olacaqdır, deyə dövlət başçısı qeyd edib.